Azərbaycan xalq musiqisini ürəkdən sevən, ona böyük hürmət edən və hətta deyərdim ki, keşiyində bir əskər kimi inamla dayanmış sənətkarlarımızdandır. Tarzan Bəhrəmin əsl mənada öz mızrabı, öz sarı simi və özünə məxsus olan güclü biləyi vardır. Mən dəfələrlə onun məlahətli çalışısından, xanəndələrimizi ustalıqla müşayiət etdiyindən xeyli ləzzət almışam. Yeri gəlmişkən demək istəyirəm ki, Bəhrəmin bir xüsusiyyəti də var ki, onu Respublikamızın başqa tarzanlarından aid etmək çox çətin deyil. Çünki onun öz üslubu, daha doğrusu öz sənət mənliyi vardır. Bax, elə buna görə də Bəhrəmin çalğısını biz hamımız alqışlayırıq. Tarzanlarımızın içərisində Bəhrəmin sənət cığırına mən çoxdan xüsusi hörmət bəsləyirəm. Və onun muğam sənətimiz, xüsusən gənc müğənnilərimizin yetişməsi və inkişafı üçün çəkdiyi zəhmətini yüksək qiymətləndirirəm. Bəhrəm Mansurov, özündən qocaman, xalq ustadlarımız Qurban Primov, Seyid Şuşinski, Xan Şuşinski və başqa sənətkarlarımızla birlikdə xalqımızın muğam sənətini bəzəyir.